Burada soruşur içki paltara dəyərsə. Bu yəqin şarab nəzərə tutulur. Araq. İçki yəqin şarab deyir. Paltara dəyərsə həmin paltar yuyulmalıdır. Nəcis hökmündədir. Qardaşım, içki vermişəm sənə, oxu, oxumursan. Oxu, bəs oxu, oxu, bir-bir oxu. İçki fuqaha fəqihlər, İslam fəqihləri ixtilaf ediblər. İçki nəcisdir yoxsa yox? Haramdır, bilirik yoxsa haram, yüzə yüz haramdır, ikidən biri ixtilaf etməyib, aydındır, içki haramdır. Quran, Quranda nas var, açıq aydın. Bunu söhbət eləmirik, düz başa düşülsün. Amma nəcis hökmündədir yoxsa bir də şarab dağıldı paltara, hə? Yaxud bədənə, namaz qılmaq, hə? Başa düşdünüz? İçkinin nəcis olub-olmaması fuqaha arasında ixtilafdır. Bir qrup alimə deyiblər ki, içki nəcasətdir. Hissi nəcasət. Cümhur alimlər bunu deyib. Qardaşım, hənəfilər, malikilər, əksər şafilər. Demək olar ki, cümhur bunun üzərindədir. Nəyi? İçki nəcasətdir. Müasirlərdən Şeyx İbn Baz, rahimahullah, bu görüşün üzərindədir. Deyir ki, cümhurun görüşü güclüdür, deyir dəlilləri. Hansı dəlil əsaslanıblar? Bayaq qabaq bir ayə qeyd elədim. Kimi yadındadır? Əhsən, ey iman gətirənlər, innəməl xamru, xamru, o qumar ayəsini qeyd eləyəndə onlardan birincisi xamr idi. Xamr içkidir. İnnəməl xamru vəl meysiru ricsun vəl ənsabu vəl əzləmu ricsun. Ricsun deyiblər ki, nəcis deməkdir. Deyiblər ki, bu dəlilə əsaslanıb, deyiblər ki, şərab necisdir. Bir qrup alimlər deyiblər ki, şərab haramdır, amma hissi necis deyil. Mənəvi necasətliyi qalır, yəni haramdır, amma hissi necasəti yoxdur. Hissi necis deyil yəni. Yəni, dahirdir, təmizdir, necis hökmündə deyil, amma mənəvi olaraq nəcisdir, haramdır, aydındır. Bir qrup alimlər də bunu deyiblər. İmam Şovkani deyir, müasirlərdən Şeyx İbn Hüseymin, Şeyx Albani bu görüşün üzərindədir. Hansı haqqa daha yaxın olan görüşdür, Cəmal? Cümhurun görüşü? Bunlar bilirsiniz nə deyiblər? Bunlar deyiblər ki, bir şeyin haram olması, onun nəcis olması demək deyil, qardaşım. Düz deyiblər, yoxsa yox? Düz deyiblər. O şeylər ki, nəcisdir, hamısı haramdır. Amma haram olan şeylər, hamısı nəcis deyil. Başa düşdünüz qaydanı. Hər haram olan şey nəcis deyil. Qumar haramdır yoxsa yox? Haramdır. Nəcisdir? Nəcis deyil. Amma hər nəcis olan şey nədir? Haramdır, istisnasız. Hər bir halda məsələ alimlər arasında ixtilafdır. Allahu ələm. Allahu ələm. Oxu.